Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Kristal 1 yaşayış kompleksində. Qanuni 2 otaqdan ibarətdir. Mənzilimizin qonaq otağını sizə təqdim edirəm. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Ümumi olaraq binada hal-hazırda işıq söndüyü üçün biraz qaranlıq düşəcək. 60 kvadratdır, kupçalıdır, kupçası əldədir. Və şəxsi təmirdir gördüyümüz kimi. Keçək digər otaqları təqdim edim. 7 mərtəbəli binanın yerləşir 4-cü mərtəbəsində. Burada mətbəxi yerləşir. Mətbəxdən eyvana çıxışı var. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Təmirdən sonra mənzildə yaşayış olmayıb, onu da qeyd edirəm ki, şəxsi təmirdir. Giriş qapısı və burada yataq otağı yerləşir. Mənzilimizin qiyməti 112 min manatdan ibarətdir və burada yerləşir yunma otağı, aksesuarlar quraşdırılıb. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər, sağ olun.